Azərbaycanın inkişafını gözü götürməyən qüvvələr var. Onlar bundan qıcıqlanırlar, bizim inkişafımızdan məyus olurlar. Müxtəlif formada inkişafın qarşısını almaq üçün tədbirlər görməyə çalışırlar. Bunu yapın sədr müavini, icra katibi, baş nazirin müavini Əli Əhmədov deyib. O bildirib ki, bunu normal qəbul etmək olar. Çünki inkişaf edən dövlətə ayrı-ayrı dövlətlərin və yaxud ayrı-ayrı beynəlxalq təşkilatların qıcıqlanması bir qədər başa düşülməlidir. Başa düşülməyən isə Azərbaycanın daxilində olan və müxalifət adı altında Azərbaycana böhtan atan, reallıqlarını təhrif edən Azərbaycan vətəndaşlarını çaşdırmağa çalışanlardır. Mən Azərbaycan müxalifətinin kiçik bir hissəsini, Azərbaycan cəmiyyətinin çox güclü hissəsini təşkil edən radikal müxalifətə demək istəyirəm ki, Azərbaycanda söz azadlığı təmin edilir və bu azadlıqdan istifadə etmək istəyənlər özlərinə xas olan bu hüquqdan istifadə edə bilirlər. Ancaq bu hüquqlardan sui-istifadə edərək Azərbaycanda qarşı durma yaratmağa çalışan ölkədəki sabitliyi pozmaq niyyətinə düşən qüvvələr də var.